Salam əziz müştərilər, yeni gələn cinslərimizdə seriya ilə paçkayla sədərə ilə 5-ci sıra 2-ci korpus mağazasında 5 manatdan əldə edə bilərsiniz. Hər razmirləri, hər çeşitləri, bütün rəngləri də var. Nə qədər istəsəz əldə edə bilərsiniz. Paçka və seriya razmirləri ilə var. Bütün bölgələri də Naxçıvana kimi haradaysa çatdırılmamız var. Seriya ilə də əldə edə bilərsiniz. 057-71-93-55 ələqə saxlayıb mağazamıza istədiyiniz vaxtda yaxınlaşa bilərsiniz. Mağazalarımızın hamısını əldə edə bilərsiniz. Sədərəyədə 5-ci sırada 2-ci korpus mağazalarımız qrupda da paylaşırıq. 057-71-93-55 ələqə nömrəli ələqə saxlayıb istədiyiniz vaxtda buyurub yaxınlaşa bilərsiniz. Manatı nə qədər istəsəz də seriyanın hamısı önündə var. Sofa tərəfə atma. Toptan satış qiyməti anbardır. Nə qədər desəz, həll edə bilərsiniz. 057-71-93-55 ələqə nömrəmiz qrupda var. Hər şeyi paylaşırıq səhifələrimizdə də Instagramda, TikTokda, TikTokda da, YouTubeda da, Instagramda da hər yerdə paylaşırıq. Bütün bölgələrə, yəni hara desəz, seriya ilə göndərmək mümkündür. Kim istəsə, minimum çatdırılmamız 100 manatlıq, 50 manatlıq, onu da çatdırılma eləməyəlir. Ələqə nömrəmizdən ələqə saxlayırsınız, görüntülü bir-bir seçirsiniz, zəng eləyirsiniz, hansı paçkadan istəyirsiniz, yığırıq göndəyirik. Qarasıdır, ağıdır, göy rəngidir, hər rənglərindən də seçib götürə bilərsiniz paçka-paçka. Bütün bölgə, hara desəz, fərqi yoxdur, çatdırılma eləyirik. Nə qədər də istəsəz, çeşitlərimiz var. Yəni, çeşitləri çoxdur.